borcumuz var. İkincisi, kürtlərlə bağlı. Dostlar, mənə Bakıdan bir kürt qardaşımız zəng elədi. Xeyli bir müzakirə elədik. Adam gördüm ki, ağıllı sözdür. Dedi ki, Vurğun müəllim, əvvəla mən sizə dedi, irad bildirirəm. Azərfilmin aparıcısı olaraq, sahib olaraq ki, bu ideyanı ilk dəfə siz çıxartdınız gündəliyə və bu gündə körüklüyürsünüz. Dedim, mən nə körüklüyürəm? Dedi, mən kürdəm. Dedi, mən kürdəm. 7 dedi, nəslə dönənim kürddür və kürd olduğumdan da fəxr eləyirəm. Amma mən nə səndən şəxsən Qurban Məmmədov olaraq, nə də o Azərfilm ailəsi dediyin ailənin heç birindən az istəmirəm bu Azərbaycan. Azərbaycan sənin vətənin olduğu ki, mənim də vətənimdir. Azərbaycan həm də burada yaşayan 20 min deyirsiniz, 30 min deyirsiniz, 50 min deyirsiniz, 100 min deyirsiniz, fərq eləməz. Sayından asılı olmayaraq, hər bir kürdün də vətənidir. Necə ki, Talışın vətənidir, Türkün vətənidir. Dedim, mən bunun əksini iddia eləmirəm ki, qardaşım, sizinlə narahat eləyir. Dedi, bilirsinizdəndir. Dedi, bəlkə siz özünüz fərqində varmadan elə ifadələr bəzən işlədirsiniz ki, biz kürtləri narahat eləyir. Və dedi, inanın mənə, hakimiyyət deyə bu şeydə maraqlıdır. Dedim, nədə? Dedi, siz deyirsiniz ki, yezdik kütlə gəlib ki, polis paltarında adamlar döyürlər, neyin illər. Doğrudan deyirsiniz, inanırsınız ki, o boyda polis hamısı kürtdür. Dedi, ola bilərik, o polislər arasında kütlə kürt olsun, yezdik meclisdir, mən deyə bilmərəm, siz yezdik mən deyirsiniz. Dedi, o belə bir soru işlər, dedi ki, Yezidi kürd anlayışı yoxdur. Var yezidilər, yezidilərin arasında kürdlər də var. Dedi belə, mən düzü açıqdır, etiraf edeyim ki, mən bu təriqətdir, nədir bilmirəm mən, bu yezidilər, bunun haqqında mənim dəqiq biliklərim yoxdur, bilən olsa sonra biz elib deyər. Dedi, yezidilər tək kürdlərdən ibarət deyil ki, bunun arasında ərəbi də var, türkü də var, əzən hər cürəsi var. Yezidilər. Deyəmə, siz elə danışırsınız, güya ki, kütlərin bir hissəsi yezidilərdir, qalanlar əcəmilərdir. Belə şey yoxdur, dedi. Bu bir. İkincisi, siz Azərbaycan polisin sıralarında xalqa qarşı hər cür alçaqlıq eləyən adamları yezidi kürt adlandırmaqla birincisi əsl türk olub xalqına qarşı alçaqlıq eləyənləri gizlədirsiniz. İkincisi isə ən azı kürt sözüylə o yezidi dedində dəxli yoxdur. Qalan kürtləri də bir bacar vahimi hesabı narahat edir. Dedim, mən şəxsən mən narahatam bir kürt kimi. Çünki hesaba Allah eləməsin, siz yezidi kürt və türklərlə bağlı burada bir qarşıdurma yaransa, mən deyir, inanıram ki, heç kəs məndən soruşmayacaq ki, sən yezidisən ya yezidi deyilsən. Kürtsən başlayıcı mənə də öldürəcəklər. Mənə də təzik olacaqdır. Mən də məcburam özümü müdafiə edəyəm və bununla da Azərbaycanda Kürt və türk qarşıdurması yarana bilər. Gördüm, adam düz deyir. Adam düz deyir və mən özümə borç biləyəm ki, buradan öz istəyəm kürt qardaşlarımdan ki, bugün nə qədər ola bilsin ki, bizim nefirdən belə ehtiyatsız təbliğatlar gedib ola bilər, mən bir söz demirəm. Amma gəlin etiraf edək ki, bu hakimiyyət, bu rejim Azərbaycan öz kürtlərini acından öldürməklə Azərbaycan öz kürtlərində türkləri və başqa xalqlar kimi məhrumiyyətlərə məruz qoymaqla, ölkəni tərk etməyə məcbur eləməklə yanaşı, eyni zamanda xaricdən PKK üzv olan terrorçu bəzi kürtləri gətirib Azərbaycanda yerləşdirirlər, onları hüquq mühafizə orqanlarına yerləşdirirlər və bir də dəqiq məlumatlar var, bilirsiniz ki, YouTube kanalında, kürt dilində Əmir verən polisi hamı görüb, hamı tanıyır. Əgər əmri kürt dilində verən varsa, deməli, o dildə onu eşidən də var. Yoxsa o dildə göstəriş verməz ki. Fikrimi çatdıra bildim mi, dostlar? Əgər əmri kürt dilində verən varsa, o bir nəfər. Deməli, o kimlər üçünsə o əmri verir. Deməli, məxsus adamlar var ki, gətirilib, yerləşdiriblər bizim hüquq mühafizə orqanlarını. Dostlar, 19 oktyabr mitingindən qabaq xatırlayırsınızsə, mən sual vermişdim sizə ki, Qala Hava Limanına neçə təyyarə gəlib gedib, güc təyyarəsi. Xatırlayırsınızmı? Mən həmin sualdan sonra sabahsı günü məlumat aldım ki, Rostovdan Bakıya
Nasosniyə və qalaya 6 reys gəlib. 3 təyyarəsi. Saqqallılardan ibarət adam daşıyıblar. 6 təyyarə. Tək Rostovdan. Niyə Rostovdan? 20 yanvarda da oradan gəlmişdilər dostlar. Yəni bu hakimiyyət İlham Əliyev rejimi bu işlə məşğuldur. Öz xalqına inamı yoxdur, öz polisinə. Oradan buradan buzlu qatillər gətirirlər ki, lazım yerəndə göz qırpmadan xalqa qarşı təzyiq eləsinlər. Şükür Allaha ki, Azərbaycan polisinin daxilində də namuslu və ləyaqətli bizim özümüzün polis paralarımız var. Ola bula görürlər, onlar hər şeyi başa düşürlər və buradan da bir daha onlara mən müraciət edirəm ki, dostlar, siz bizim övladlarımızsınız, bizim qardaşlarımızsınız. Bu vətən sizin vətəninizdir. Əgər sizin geyimi soyundurub, sənin xalqın düşməninə geyindirib, onu vurdururlar, onu döydürürlər, öldürürlərsə, sənin qeyriyyətin namusun olmalıdır ki, vaxtında qalxıb ayağa öz dövlətinə sahib çıxasan. Başqa xalqlar gəlib burada əgər meydan oxuyacaqlarsa, İlham Əliyevin quldur hakimiyyətini qoruyacaqsa, sən də vəzifən millətini və dövlətini qorumaqdır. Hazır ol. Hər bir Azərbaycan polisi buna hazır olmalıdır. Və buradan bir daha deyirəm, mən şəxsən mənim üçün insanların milli mənsubiyyətinin heç bir önəmi yoxdur. Mən kürdə də, tarışı da, ləzgə də, avara da, kürdə də hamısına eyni kriteriyana yanaşıram. Azərbaycan dövlətinin maraqlarına qulluq edirsən, yoxsa yox, bitdi. Azərbaycanın qanunlarına əməl edirsən, yoxsa yox, bitdi. Sənin milli mənsubiyyəti və nadiyyəti yoxdur. Bu dövlətin qanunlarına əməl edirsən, onun maraqlarını qoruyursansə, başım üstə yerin var. Başımın tatısan, gözümün bəbəysən, nurusan. Oldu mu? Bu məsələdə bu qədər.